Şuşaya ateş açan düşmən məhv edilib. Sentyabrın 3-ü saat gecə 1-dən 2-15-ədək Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən Şuşa istiqamətində yerləşən bölmələrimizdən birinin mövqeyi intensiv ateşə tutulub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun hərbi qulluqçularının sayıqlığı və dərhal görülən tədbirlər nəticəsində qarşı tərəf itki verib və susturulub. Hadisə ilə bağlı Rusiya sülh məramlılarının komandanlığı və Rusiya-Türkiyə birgə monitoring mərkəzi məlumatlandırılıb. Bildiririk ki, bu qəbildən olan təxribata cəhd göstərildiyi hallarda tərəfimizdən Azərbaycan Respublikasının qanunları çərçivəsində adekvat tədbirlərin görülməsi bundan sonra da qəti şəkildə təmin olunacaq.